Garbə rəisisi Baş Gömrük İdarəsinin əməliyyat və təhqiqat idarəsinə daxil olan məlumat əsasında Qırmızı Körpü Gömrük postunda Gürcüstandan idarə ehtiyacı 35 BL 724 dövlət qeydiyyat nişanlı VAZ 2106 markalı nəqliyyat vasitəsi ilə gələn avtomobil kinoloji xidmət itinin reaksiyası nəticəsində saxlanılıb və şifahi sorğu-sual olunub. Sorğu-sual zamanı vətəndaş idarə etdiyi nəqliyyat vasitəsində gömrük nəzarətindən gizlədilən və bəyan edilməyən hər hansı bir predmetin olmadığını bildirib. Lakin yoxlama zamanı avtomobilin yük yerində və arxa oturacaqlarının altından keçirilməsi qeyriqanunsuz olan 24 min ədəd King markalı siqaret aşkarlanıb. Faktla bağlı araşdırma aparılır.